Azərbaycanın insan hüquqları üzrə müvəkkili Səbinə Əliyevanın başçılıq etdiyi nümayəndə heyəti Ankarada səfərdədir. Bugün heyət Türkiyənin baş ambudsmanı Şərəf Malkoç ilə görüş keçirdi. Görüşdən sonra keçirilən mətbuat konferansında Səbinə Əliyeva bildirdi ki, 2017-ci ildə imzalanmış sazişə əsasən iki ölkənin ambudsmanlıq təşkilatı arasında daim təcrübə və fikir mübadiləsi aparılır. Türkiyənin baş ambudsmanı Şərəf Malkoç isə Ermənistanın 44 günlük savaş ərzində törətdiyi hərbi cinayətlərlə bağlı faktların sənədləşdirilərək ingilis dilinə çevrilməklə Türkiyədə olan 114 ölkənin səfirliklərinə, eləcə də dünyadakı 167 ambudsmanlıq, insan haqları təşkilatlarına, Birləşmiş Millətlər Təşkilatına, Avropa Parlamentinə, eləcə də Avropa ölkələrinin parlamentlərinin insan haqları komissiyalarına və Beynəlxalq Cinayət Məhkəməsinə təqdim olunub. Şərəf Malkoç Ermənistan rəhbərliyinin Beynəlxalq Cinayət Məhkəməsi qarşısında məsuliyyətə cəlb olunacağına ümid etdiyini bildirib. Güclü bir delil olaraq dəyərləndiriləcəkdir. Bu səfər bizim üçün çox önəmli və vacibdir. Burada keçirdiyimiz görüşlər gələcəkdə Azərbaycanda insan hüquqların qorunması sahəsində Türkiyə Ombudsman Qurumunun bilik və təcrübəsinə bizə çox vacib və önəmlidir. Ona görə bu səfər bizim üçün xüsusi əhəmiyyət kəsb edir. Həm də xüsusi olaraq qeyd etmək istərdim ki, 44 günlük vətən müharibəsi zamanın mənim dəvətimi qəbul edərək erməni terrorunun hədəfinə çevrilmiş Gəncə şəhərinə birgə fakt araşdırıcı missiya həyata keçirtmişik və bu missiya nəticəsi olaraq Türkiyə ombudsmanı xüsusi bir rapor hazırlamışdı. Bu rapor həm türk, həm ingilis dilində müvafiq qurumlara göndərilmişdir. Səbinə xanım, bir məsələ də var. Ermənistan, yəni Qarabağ savaşı bitsə də, Ermənistan hazırda minalanmış ərazilərin xəritəsini verməməklə növbəti dəfə insan haqlarını pozur və yenə də mülkilərin ölməsinə səbəb olur. Bununla bağlı bir ombudsman olaraq, Türkiyə baş ombudsmanı ilə hər hansısa bir məsələ müzakirə edildimi ki, beynəlxalq platformada bu məsələ qaldırılsın? Mütəmadi olaraq Azərbaycan ombudsmanı olaraq biz beynəlxalq təşkilatlara bu haqda məlumatlar göndəririk. Əfsuslar olsun ki, 10 noyabrdan etibarən 20-yə yaxın bizim mülki vətəndaşımız mina qurbanı olubdur, həyatlarını itiriblər və biz mütəmadi olaraq qeyd etmək istərdim ki, 4 aprel gününə özəl olaraq mənim video müraciətim olunmuşdur. Ondan öncə bəyanat ünvanlanmışdıq, şikayət xarakterli bu prosesdə əlbəttə ki, Türkiyə baş ombudsmanı ilə də birgə fəaliyyətimizi davam etdirəcəyik.